Duz komediya. Sən mənim uşaqlığımı yeməksən, ay cırtışku. Adiki badiki dubadiki pişmir qadun inadim. Bulanlıqdır, qan kimi bulanlıqdır. Çox memnun oldum, benim adım Şüşü. Şüşü, Nargilə. Necə gözəl yatır dilə. Bəh, sən yola salım son mənzilə. 16 dekabr, saat 23.40-da Duz komediyanı qaçırmayın. Baş sponsor Bizon Enerji, partnyor Belaçka Tumları.